2025-ci ildə ailə, qadın və uşaq məsələləri sahəsində normativ tənzimlənmənin gücləndirilməsini vurğulamaq istərdim. 3 əsas sənəd qəbul olunub. Uşaq hüquqlarının həyata keçirilməsinə dair elektron məlumat bankının təşkili və aparılması qaydasının təsdiqi barədə və biz artıq onu icra etmişik. New York şəhərində mart və sentyabr aylarında keçirilən Qadının Statusu Komissiyasının sessiyalarında biz iştirak eləmişik. Pekin bəyannaməsi və fəaliyyət platformasının icrası və qiymətləndirilməsinə həsr olunmuş bu prosesdə Azərbaycanın əldə etdiyi nailiyyətlər dünya ictimaiyyətinin diqqətinə çatdırmışıq. Eyni zamanda sessiya çərçivəsində Azərbaycanın ev sahibliyi ilə Bakı İqlim Koalisiyası, KOB-ların yaşıl keçidi, qadınların gücləndirilməsi mövzusunda yan tədbir təşkil etmişik. Səfər çərçivəsində New Yorka rəqəmsal trendlər, qadın sahibkarlığı və gələcək iqtisadiyyatın formalaşdırılması mövzusunda da yan tədbir təşkil olunmuşdur. Və bu səfərlər çərçivəsində də çoxsaylı görüşlər keçirmişik. Macarıstan, Serbiya, SİDO Komitəsinin rəhbərliyi, BMT Qadınlar üzrə Agentliyin icraçı direktorunun müavini və onun rəhbərliyi, digər rəhbər heyəti ilə görüşlərimiz olub. Naxçıvan Muxtar Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsi Muxtar Respublikada ailə, qadın və uşaq hüquqlarının qorunması istiqamətində tədbirlərin icrasını 2025-ci il ərzində diqqətdə saxlamışdır. Belə ki, tədbir, konfrans, iclas, təlimlər, beynəlxalq günlər qeyd olunmuş, sərgi satış yarmarkaları, monitorinqlər keçirilmişdir. Həmçinin Azərbaycan Respublikası Prezidenti Cənab İlham Əliyevin 28 dekabr 2024-cü il tarixli sərəncamı ilə Azərbaycan Respublikasında 2025-ci ilin konstitusiya və suverenlik ilə elan edilməsi ilə əlaqədar tədbirlər keçirilmiş, əhali arasında ailə, qadın və uşaq məsələləri ilə bağlı geniş təbliğat işləri aparılmışdır. Azərbaycan Respublikasında gender bərabərliyi üzrə 26-28-ci illər üçün milli fəaliyyət planı cənab prezidentimiz tərəfindən imzalanıb. Bu sənəd bizə daha güc verəcək, daha imkan verəcək ki, bütün əlaqədar dövlət qurumlarından gender istiqamətində aparılan tədbirləri sorğulayaq və bu istiqamətdə müəyyən nailiyyətlər əldə edək. Son 20 il ərzində Azərbaycanda ailə, qadın və uşaq siyasəti mərhələli şəkildə institutlaşdırılmış, normativ hüquqi baza formalaşdırılmış, sosial müdafiə və gender bərabərliyi istiqamətində sistemli tədbirlər həyata keçirilmişdir. Bu dövrdə ailə siyasətinin möhkəmləndirilməsi, qadınların ictimai, siyasi, iqtisadi fəallığının artırılması, uşaqların hüquqlarının müdafiəsi dövlət siyasətinin prioritet istiqamətlərindən biri olmuşdur. Bizim xüsusi layihələrdən biri olan gənc qızların təhsilinə dəstək layihəsi çərçivəsində məzun gününün də keçirilməsi nəzərdə tutulur. Regional mərkəzlərin fəaliyyəti ilə bağlı açıq qapı günləri davam edəcək, ailə həyatına hazırlıq mövzusunda təlimlərin keçirilməsi və peşəkarlığın artırılması məqsədi ilə regional mərkəzlərin işçiləri üçün təlimlər nəzərdə tutulur. Biz qadın məsələsinə ailə institutunun ayrılmaz tərkib hissəsi kimi yanaşırıq. Azərbaycan modelində qadının güclənməsi, ailənin möhkəmlənməsi, ailənin möhkəmlənməsi isə cəmiyyətin dayanıqlığı deməkdir. Bu komitə yaranandan gündən əsas onun məqsədi o idi ki, cəmiyyətdə bir tamamilə fərqli bir baxış yaratmaq. Ki, insanlar artıq dərk eləsinlər ki, qadın hərəkəti nə deməkdir, uşaqların hüquqları nə deməkdir, ailə qorunması nə deməkdir və bax bu istiqamətdə bugün komitə burada səslənən işlər göstərir ki, nə dərəcədə doğrudan da böyük işlərlə məşğuldur.